4 ildir Gədəbəy rayon məhkəməsi Maarif Kazımov bizi süründürür. Kanalımıza müraciət edən Raisa Sultanova deyir ki, onlara məxsus Gədəbəy rayonunun İvanovka kəndində sənədləri olan evlərinə qaynı Şöhrət Sultanov qanunsuz və saxta yollarla onların xəbər və razılığı olmadan uzun illər öncə evə qeydiyyata düşüb. Daha sonra isə qaynı Gədəbəy rayon məhkəməsinə müraciət edərək iddia qaldırıb. Gədəbəy rayon məhkəməsinin hakimi Maarif Kazımov isə Şöhrət Sultanovun xeyrinə qərar çıxarıb. Şikayətçi dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Raisa Sultanova deyir ki, araşdırma aparılmasını və məsələnin dəqiqləşdirilməsini istəsə də heç bir araşdırma edilməyib və onun işinə düzgün baxılmayıb. Raisa Sultanova aidiyyatı qurumlara müraciət edərək məsələnin dəqiq araşdırılmasını və köməklik edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin özündən eşidək. Mən Sultanova Raisa, hal-hazırda Gəncə şəhərində yaşayıram. 4 ildir Gədəbəy rayon məhkəməsi Maarif Kazımov bizi süründürür. Belə ki, Gədəbəy rayon Nova İvanovka kəndində olan küçəli tex pasportlu olan evimizi qaynım Sultanov Şöhrət Müseyib oğlu saxtakarlıqla bizim xəbərimiz olmadan, razılığımız olmadan gəlib qeyd olunmuşdur. Bizi qeydiyyata düşmüş və 13 il keçəndən sonra bir də tamah məqsəd ilə yenidən iddia qaldıraraq Gədəbəy rayon məhkəməsinə müraciət etmiş və nəyə görəsə Gədəbəy rayon məhkəməsi Maarif Kazımov onu xeyrinə qərar çıxartmışdır. Halbuki yoxlama getməliydi, yoxlamalıydı, araşdırmalıydı. Heç bir araşdırma, yoxlama olmadan qərarı onun xeyrinə vermişdir. Və biz də bütün orqanlara, bütün hara müraciət etdik, hara ərizə yazdıqsa müdaxilə etdilər və sifarişlə demək olar ki, hara getdi, heç bizi dindirmədən, heç bir araşdırma, yoxlama olmadan bizi həmin qərarı qüvvədə saxladılar. Apellyasiya, Ali Məhkəmə, heç onların qarşı tərəf heç vaxt iştirak etmirdi. Nə də yoxlama getmədi. Birinci qrup əlil qızımla, pensiyaner yoldaşım mən, qışın şaxtalı günündə, fevralın 21-də birinci qrup əlil qızımı bizi qərarla qərar çıxardaraq çölə tökdülər. Və birinci qrup qızım, əlil qızım qapılarda dünyasını dəyişdi. Bu heç bir qanuna sığmayandı. Biz nə zülümlər çəkdik. Sonra hara getdik, dedilər ki, sizin güclü vəkiliniz olsa, bütün sənədlər sizindir. Çünki mən orada öz evimizdə 10 ilə yaxın bağça müdür işləmişəm, yoldaşım müəllim işləyim, uşaqlarım orada dünya gəlib, məktəbi qutarıb. Yəni, bizim tam demək olar bütün hüquqlarımızı pozub bizi çox pis vəziyyətə saldılar. Belə ki, onlar dedi, güclü, hara getdiysə, dedilər, sizə güclü vəkil lazımdır.